diyebilir bana işte. Google'da konağım olabilir. Ne Google'da konağım? Siz bakın adamı boyuna almış seviye bakın. Sen yaxşı yap, sağ olsun, Cez. Sen yaxşı mı sağ ol istəyəcəz, ama özünə razı qızdım buna. Gəl kəndinə vurulun. Özünə razılığı dəyirsin siz. Özünə razılığı. Aleykum salam. Kimdir elə? Salam, sabahınız xeyir. Salam, sabahınız xeyir. Dünənkinə görə bağışla. Nə dünənkinə görə? Harada dayanmasam? Neyinizə harada dayanmışam? Elə belə mülayimsən. Elə belə mülayimsən. Demir gününe hoş geldin. 2 saat 404 hoş geldin. Özüm gülemeyeceğim. Gelin. Maaş olmazsa dinle güce güce. Sen sana git de burada. Selam, sabahınız hayır. Yüzüme de ile baktım, korktum. Ağla, Rusya, 20'de, A, 007, tanış geldi. Allah bilmirəm, harada olubdu, nə söhbət olub, nə olubdu. Ay Ənvər, niyə yatmırsınız? Mən uşaqları məktəbə gətirmişəm. Ara belə tezdə, məktəbə gətirmişdim. Dedə yanmışam, gedəcəm. Salam, salam. Burada salam, Gəncədə. Sabit Gəncədə qar yağmıyıb. Gəncədə qar yağmıyıbdı. Ola bilər ki, yuxarılara yarar da, Hacı kənd falan bu tərəfdə. Allah sağlasın, çox sağ olun. Salam, sabahınız xeyir. Ənvər yox, Ənvər Şəmkirli. Olsun Ənvər Şəmkirli. Yəni, harada olubdu ki o hadisə? Etməm Allah haqqı, heç nə yadımda deyil də yəni. Salam, salam. Elvin, çox sağ ol, təşəkkür edirəm. Yaxşıyam, sağ olun, siz necəsiniz? Necəyəm? Hazır tuvaqdayam, görməyə olar sizi. Buz. Salam, sağ ol, dostum. Siz de sağ olun. Əli, nardadır ki, uşaqlar sən gətirsəm. Düşür-düşür suallar verməyin də, Allah haqqı. Düşündün ki, nə sual verəsən, onu yazdın, hə? Əbrim Allah. Aleykum, salam. Giz-giz yazanlar, hamı səssizə gedəcəksiniz də, yəni bunu bilin.
Annelik çıktım. Sağ olun, salamat kalın. Sağ Sağ Sabahınız. Kerem'den hoş geldin. Günaydın. Çok sağ olun. Tesadüf 2028 numaralı mektubun karşısında değilsiniz ki. Şu olarak yok, orada değilim. Odunlara gideceğiz. Eve gideceğim. Numarasını görseydim arada signal. Sen kadınım, yakışıyor mu kadınım? Siz ne diyorsunuz? Karşılıklı olur mu? Karşılıklı takip mi? Takip ettiklerim. Bir destekçilerdi. Bir pika ettiklerimdi. Bir de yakın tanıdıklarım. Size hoş geldiler. Ben gittim. Sağ olun. Salamat kalın. Çok sağ olun. Hediyelere göre minnettarım, var olun. Salam, sabahınız hayır olsun. Sabahınız hayırlı olsun. Gününüz uğurlu geçsin. Gideceğim. Yanımdaki kimdi? Yanımda hiç kim yoktu. Salam. Bunlar deyirəm nəzaydı. Bunlar yapışmır. Yani çok mənasız bir şey. Salam aleyküm, necəsiz? Aleyküm salam, yaxşıyam, siz necəsiz? Şanlardan siz deyəsən mənim kimi. Niyə ki? Yaxşı İranda burada. Təbii gözəlsən, çox sağ ol. Almışam. Bundan 1000 qat yaxşıdır. Buna 25 manat verdim. Etsə də. Heç zat da yapışıb eləmiş. Baxım ona. Yalandan bəzək üçün qoymuşam. Dursam burada.